Gəncə Universam Qapalı Səhmdar Cəmiyyətinin ləğv olunduğu elan olunub. RTV İqtisadiyyat Aza istinadən xəbər verir ki, bununla bağlı Qapalı Səhmdar Cəmiyyətinin növbədən kənar ümumi yığıncağında qərar qəbul olunub. Belə ki, qərarla ticarət mərkəzinin bağlanması rəsmiləşdirilib. Xatırladaq ki, Gəncə Universam 1998-ci ildən fəaliyyət göstərirdi. Şirkətin qanuni təmsilçisi İbrahimova Gülpəri Məcid qızıdır. Nizamnamə kapitalı isə 184.862 manatdır. Ötən ay Qapalı Səhmdar Cəmiyyətinin ləğv olunması ilə bağlı məlumatlar yayılmışdı.